Real TV Gəncədə də əvvəlcədən xəbər verildiyi kimi ölkə ərazisində hava şəraiti kəskin pisləşib və bölgələrdə qar yağmağa başlayıb. Gəncədə gördüyünüz kimi güclü qar yağır, yollarda hərəkətin çətinləşdiyini müşahidə eləmək mümkündür şəhərin müxtəlif ərazilərində. Ümumiyyətlə, qərb bölgəsində güclü qar yağır və biraz əvvəl xəbər buraxılışında da xəbər verdik ki, Şəmkir-Gədəbəy yolunda avtomobillərin hərəkətində çətinliklər yaranıb. İndi Gəncədə görürsünüz, polis əməkdaşları yolda avtomobillərin hərəkətini nizamlayırlar və fasiləsiz hərəkəti təmin etməyə çalışırlar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Eşkin Qasımov bizimlə birlikdədir və o Gəncədə kəskin dəyişən hava şəraitində polis əməkdaşlarının fəaliyyəti ilə bağlı bizə məlumat verəcək. Eşkin müəllim, axşamınız xeyir, xoş gördük sizi. Axşamınız xeyir, hər vaxtınız xeyir olsun. Göründüyü kimi hava şəraiti kəskin sürətdə dəyişib, qar yağır şəhər ərazisində. Bununla əlaqədar olaraq Gəncə şəhər baş polis idarəsi və onun tabeli qurumlarının əməkdaşları şəhərin küçə və prospektlərində gücləndirilmiş rejimdə xidmət aparırlar. Həm piyadaların, həm sürücülərin hərəkətinin təhlükəsiz olmasını tənzimləyirlər. Ümumilikdə Dövlət Yol Polisi şöbəsinin və postpatrul xidmətinin əməkdaşları şəhərin demək olar ki, bütün küçə və prospektlərindədirlər. Piyadaların yolun təhlükəsiz keçməsini təmin edirlər. Sürücülərin yol ayrıcılarını təhlükəsiz keçməsini təmin edirlər. Və bundan başqa şəhərin digər aidiyyatı qurumlarına da məlumat verilib, onların da məlumatı var və küçədə şəhərin prospekt və küçələrində təmizlənmə prosesləri də başlanılıb. Ümumilikdə vətəndaşlardan xahiş olunur ki, mümkün qədər nəqliyyat vasitələrini hava şəraitini nəzərə alıb az istifadə etsinlər, özlərinin və digər hərəkət iştirakçılarının təhlükəsizliyini təmin etsinlər. Hələ axşam saatlardır, artıq qar yağmağa başlayıb və gecə saatlarında yolun buz bağlaması gözlənilir. Sürücülərə və piyadalara hansı tövsiyələriniz var? Çünki səhər saatlarında sürücülər də yollara çıxacaqlar, piyadalar çıxacaq. Artıq orta məktəblərdə əyani təhsil bərpa olunub və bu da şəhərdə həm piyadaların, həm də avtomobillərin sayının artmasına gətirib çıxarıb. Qeyd etmək istəyirəm ki, polis əməkdaşları gecədə xidmətini davam etdirirlər. Vətəndaşlardan xahiş olunur ki, mümkün qədər yaşadıkları yeri tərk etməsinlər və polis əməkdaşları digər aidiyyatı qurumlarla birlikdə şəhərin küçə və səkilərinin qardan təmizlənmə prosesini həyata keçirsinlər ki, artıq sabahlarım işlə əlaqədar, məktəblə əlaqədar vətəndaşlar yaşadığı evi tərk etdikdə nə avtomobil sürücüləri, nə də digər piyadalar hər hansı bir təhlükə ilə üz-üzə gəlməsinlər. Mən indi görürəm, avtomobillərin bəziləri sürətli hərəkət eləyir və polis əməkdaşları onlara xəbərdarlıq edirlər ki, sürəti azaltsınlar hava şəraitinə uyğun. Və bununla da bağlı hər hansı bir tövsiyələriniz varmı? Ümumilikdə qeyd etmək istəyirəm ki, polis əməkdaşları sürücülərlə profilaktiki söhbətləri apararaq onlara şəhər daxilində sürət həddini aşmamağı tövsiyə edirlər, qış təkərlərindən istifadə etmələrini tövsiyə edirlər və mümkün qədər avtomobillər arası məsafələrin qorunmasını tövsiyə edirlər ki, hər hansı bir ani dayanma müddətində qarşıdakı avtomobilə və yaxud da piyadaya hər hansı bir xətər toxunmasın. Yalnız Gəncə deyil və qərb bölgəsində ümumiyyətlə sizin fəaliyyət ərazinizə daxil olan rayonlarda da qar yağıb. Biraz əvvəl biz məlumat aldıq ki, Şəmkir-Gədəbəy yolunda, aşırımlarda hərəkətin çətinliyi var. Bununla bağlı vəziyyət hazırda nə yerdədir? Hazırda Şəmkir rayon polis şöbəsinin əməkdaşları öz inzibati ərazilərində, Gədəbəy rayon polis şöbəsinin əməkdaşları isə öz inzibati ərazilərində yolların təmizlənməsi, hərəkətin təhlükəsizliyini təmin edilməsi istiqamətində xidmətlərini davam etdirirlər. Ümumilikdə qərb bölgəsində Göygöl, Gədəbəy, Daşkəsən və digər yerlərdə yolların qarla bağlı olaraq vəziyyəti bir o qədər qənaət bəxş deyil. Ona görə də həmin istiqamətdə hərəkət etmək istəyən vətəndaşlardan xahiş olunur ki, mümkün qədər bu səfərlərini təxirə salsınlar. Minnətdaram sizə. Xatırladım ki, biz Gəncədəyik. Əvvəlcədən xəbər verildiyi kimi bölgəyə güclü qar yağmağa başlayıb və Gəncə şəhərinə də qar yağır. Avtomobillərin bəzi ərazilərdə hərəkətində problem yaranıb və yol polisinin əməkdaşları, postpatrul xidmətinin əməkdaşları, piyadaların, eləcə də avtomobillərin hərəkətini nizamlamaqla məşğuldurlar ki, fasiləsiz hərəkəti təmin etsinlər. Təkcə Gəncə deyil, eləcə də bölgədəki digər rayonlara da güclü qar yağır. Ən çətin vəziyyət Şəmkir və Gədəbəy arasındakı aşırımlardadır. Yasamal aşırımı deyilən ərazidədir və orada da polis əməkdaşları ilişib qalan avtomobillərin çıxarılmasına yardım edirlər ki, hərəkətin fasiləsizliyi təmin olunsun. Qar
davam edir və gecə saatlarında yolların buz bağlayacağı gözlənilir. Hava həqiqətən soyuqdur, amma biz fəaliyyətimizi davam etdiririk. Bizi izləməkdə davam edirik.